Hazırda Sumqayıt şəhəri yeni yaşayış masivi 4A məhəllədəyəm. Burada fərdi yaşayış evində ağır xəstə olan bir nəfərin evinə gedirik. Evə giririk. Əvvəlcə evin şəraiti ilə tanış oluruq. Bunların yaşadığı şərait. Bunlar səhv eləmirəmsə onların mətbəxidir bu gündə. Bu oranın nətəri demək. Dəhliz girəcəkdir. Bu yarımçıq bir yarımçıq halda bir evdir ki, tör töküntülü. Sonra bu da belə bir yarımçıq halda, yəni ki, gücləri çatmayan dərəcədə belə bir halda yaşayırlar. Bütün bu yaşayış azmış kimi, hazırda belə bir şəraitdə yaşamağın nəticəsidir ki, xanım ağır qara ciyər xəstəliyinə tutulmuşdur. Qara ciyərin sirrozudur sizdə də xanım, eləmi? Zəhmət olmasa bir dənə ad familiyanız deyin. Kərimova Çinarə. Kərimova Çinarə. Kim qızı? Ağa Hüseyin. Ağa Hüseyin qızı. Kərimova Çinarə, Ağa Hüseyin qızı ağır qara ciyər sirrozundan əziyyət çəkir. Hazırda yanında iki körpə balaları var. Elə uşaqların da baxıram ki, heç fiziki cəhətdən sağlamlığı yerində deyil. Nə mənada? Yəni, yaxşı qidalanmırlar, yaxşı şəraitləri yoxdur, soyuq bir şəraitdə yaşayırlar. Belə deyək ki, xanım ölümlə qalım arasında çarpışır hazırda. Bax, şərait də budur, bu cür nədir, bu cür şəraitdə əlbəttə ki, o xəstəliklər olacaq. Heç yerdən kömək yox.